Sanmez dostlar. Bugün sizler için böyle bir yol üstü canlı yayına çıkalım. Ümid edelim her şey yaxşıdır, yaxşısız. Keyfiniz, əhvalınız da yaxşıdır. Necəsiz, neynirsiniz? Amerika'da vəziyyət hələ ki stabildir. Bugün axır ki gündə olmasa da biraz hava istidir. Ama da boğucu istiliği var. Belə havaya baxırsan qış havasına oxşur, ama yani göğe baxırsan yəqin qışdır, ama çıxırsan şöyle çok dəhşət edici isti var. Qəribə bir haldır. Florida havası. Necəsiz? Əli hökmə salam, hər kəs salamlayıram. Bugün eləcə istədim bir yol üstü canlı yayını. Necə görüntüm necədir, necə mən görürsünüz, səsim necədir, işlilməyim necədir, bilmirəm. Ümid edirəm yaxşıdır. Bugün mart ayının 11-idir və bir çox iş yerləri Amerikada artıq karantina bağlanıb və hər çox adamlar evdən işləməyə başlayırlar. Artıq Amerikanlarda bundan bağlı bir növ yeni anekdotlar, yeni maraqlı zarafatlar yaranmağa başlayıb bu koronavirusla bağlı. Ciddi deyirəm və böyük bir zərbə vurdu turistik məkanlara, əsasən də Alazda, mən yaşadığım Florida ştatının bu Tampa Bay ərazisinə, Orlando və Tampa şəhər ərazilərinə çox böyük zərbə vurdu. Çünki bura əsasən əsas gəlirin turistik qazancdan götürür və turistik qazancı olan bir yerində təbii ki turistlər gəlməli. Aslında dünyanın hər tərəfindən burada artıq 4-5 ay yaxın aeroport var ətrafda. Bəlkə daha çox. Mən 5-ini bilirəm. Və artıq vəziyyət o elə çatıb ki, yəni insanlar evdən bayıra çıxmırlar, restoranlar çox böyük itkilərlə başlayır mövsümü. Bu mövsüm ümumiyyətlə mart və maya qədər Tampa ərazisinin ən yuxarı zirvəyə yaşadığı bir mövsümüdür. Çünki qış hələ qurtarmır yuxarılarda, soyuqdur, aşağıda artıq istilər düşməyə başlayıb. Məsələn, hal-hazırda çox istidir. Təxminən 28 dərəcə isti var hal-hazırda. Mən qısa qoy köynəkdəyəm. Və olduqca istidir həqiqətən. Və çox maraqlı bir şeydir ki, aeroportlar boşdur, mağazalar boşdur, yollar demək olar ki, boşdur. İnsanlar çölə çıxmağa ehtiyat edir. Bir çox şeylər artıq bağlanıb və insanlar evdən işləyirlər. Əslində, böyük şirkətlər, dövlət işləri də məktəblərinin evdən işlənməsinə bağlı kurslar başlayıb. Bir çox məktəblər onlayn tədrisə keçəcək. Şagirdlər artıq evdən oturub onlayn təhsili davam etdirəcəklər. Yəni, maraqlı tendensiyalar başlayır və bu iki həftə, yəni, mənə gəlir ki, çox mühüm iki həftə olacaq yəni, Amerika üçün. Və ümid edirəm ki, iki həftəyə hər şey stabilləşər. Çünki demək olar ki, Disney-ə gələnlər, insanlar səfər etmək istəyənlər, Disney-də bilirsiniz də, buranın əsas ürəyi, Disney-ə gələn adamlar əsasən pul xərcləyir burada. Parklara burada Busch Garden, Disney, Dinosaur Garden və başqa parklar var, böyük əyləncə parkları. İnsanlar onları görmək üçün gəlirlər, bura əylənmək üçün gəlirlər və insanlar gəlməyəndə də o parklar, o parkların ətrafındakı restoranlar, otellər, qonaq evləri, insanları böyük bir iqtisadi böhran başlayır, yəni bu buranın adamları üçün. Amma belə, yəni, yaxşı da şey, bizdə nə mağazalarda dərmanlardır, sudur və bir də ki, tualet kağızlardır. Bilmiyorum, niyə görə bu qədər kütləvi tualet kağızı alırlar. Onlar yoxdur bir dənə hələ ki. How's going? Going so far. Fəhmin çox sağ ol. Bilməm, Pittsburghda vəziyyət necədir? Ümid edirəm, yaxşısınız, uşaqlar yaxşıdır. Özünüzü qoruyun, yəni, həqiqətən. Tampada artıq koronavirus artısa bir 4 nəfərdə, 3 nəfərdə aşkar olunub. Şəhərdə hələ sakitçilir, yəni demək olmaz ki, belə bir panik. Panik ancaq mağazalarda hiss edə bilərsən, o da su vitrinlərinə geçsən belə. Hələ ki, yaxşıdır, narahat olmayın.
qorxmağa dəyməz. Yəni davam edin, ümid eləməyə davam edin Green Card'dan bağlı. Sizə də gəl çıxıb eşitmə görə 25 dərəcə versiyon boş şeydir. Qardaş hal-hazırda 20 hal-hazırda 27-28 dərəcədir və ümid eləm yəni amma Tampa'da 2 nəfər də tapıblar. Yəni burada temperatur heç 24-dən təsadüf hallarda aşağı düşür. Məsələn, hal-hazırda bu dəqiqə 82 Fahrenheit-dir təxminən. 25 dərəcəyə yaxındır. Bu çox olar. Çox maraqlıdır ki, yəni əgər belə olsaydı, cəmi ştatlarında işlər davam edərdi. Yox, camaat işə karantinə bağlanıb, bütün şirkətlərin çoxu. Yəni, insanlar karantinə gedirlər. Evdən işləyəcəklər. Burada hər şey qaydasına şükür olun. Əla fəhəmin, çox sağ olun. Bilmiyorum, dişkən mağazalarda zaten panika hissi olunur. Əslən, Walmart'da və böyük ticaret mərkəzlərində çox sağ ol, qardaş. Panika hissi olunurmu? Yəni, gedib baxmışsan, panikalara, yəni ki, mağazaların vəziyyətinə, insanların davranışına. Düz Amerikanlar biraz adət edir, o soyuq müharibədən qalan bir psixoloji baskı var Amerikalılarda və bir də eyni zamanda mən bu gün bir məqalə oxudum, CNN-də çap olunmuş çox gözəl məqalədir. Məqalə təəssüf ki, ingilisiyadır. Çalışacağım bu məqaləni Azərbaycancasın, Azərbaycancaya tərcümə versiyasını özüm hazırlayam sizin üçün. Psixoloqun nəyə görə insanların kütləvi şəkildə mağazalara axın etdiyini göstərir və belə çox hər şeyi çox-çox almaq ehtiyacıyla danışır və orada göstərir ki, psixoloji bir şeydir. Bilirsiniz, bu insanların özünü qorumaq, hər şeyin var, fısiyo, mənə heç nə olmaz deyə, aldım bunları, heç nə, su almışam, mənə heç nə olmaz, tuvalet kağızım çoxdur, mənə heç nə olmaz deyilən bir psixologiya var. Məsəl üçün, mənə çox gülməyə gəlir. Məsələn, Azərbaycanlıların çoxuna da çox gülməyə gəlir ki, tuvalet ne bu marka, yəni, tuvalet kağızı, yəni kütləvi şəkildə inandırırım sizə ki, 4-4, 5-5, qutu-qutu, 5 kilə yox, 5 qutu, hərəsində 36 dənə tuvalet kağızı, ya adam bu qədər tuvalet kağızının üstündə yatasın, nə inirsən sən bunu? Döşəyə düzəldirsən bundan, yorğan düzəldirsən bundan, nə inirsən? Yəni, çox belə bir maraqlı tendensiyadır. Bir də su, kletka ilə. Okey, suyu ardasa başa düşə bilirəm, yəni. Fikirləşirəm ki, adam bəlkə düşünür ki, suya birdən virus suya düşər, yəni içməli suya düşər, bu su artıq ayrılmış sudur, yəni bunu müəyyən müddətə qədər istifadə eləyə bilər, ölməsin susuzluğundan məsələn. O ki, bu başa düşüləndir, amma tuvalet kağızını heç başa düşünmürəm, yəni. Hər şey normaldır, əla, yox, çox sevindim, onu Pittsburghın camatı çox soyuqqanlıdır. Mən məsələn üçün əlaqəm olan ştatlar Texasdır, New Yorkdur, Kaliforniyanın özüdür. Şeydə Atlantadır, Georgia, Florida'dır və hələ ki mən deyən deyirlər ki, yəni burada da böyük bir qıtlıqlar var əsasən su və tuvalet kağızına bağlı. Bir də ki, o ilkin ləvazimat dərmanlar bu ağrı kəsici, qarın ağrısı, baş ağrısı, yəni ilkin ləvazimat olan dərmanlarda, yəni allergiya olan belə dərmanlarda söhbət gedir. Üz içdim. Deməli mən almağa gedəndə 5 və ya 7 yaşlı uşağa da viza almalıyam. Yəni ki, onlara görə də 3 ot hamısın, bəli, bütün ailə üzvlərinin görə. Bəli, qardaşım, bütün ailə üzvlərinin görə ödəməlisin. Mütləq ödənilməli. Koronavirus özü də şokdadır ki, məni bu qədər yaşıb. Mən düşünmürəm ki, bu elə də təhlükəsiz, belə yalancı xəstəlikdir. Yox, inanmıram, çünki son həqiqi mənasında kütləvi şəkildə Amerikada bir pul xərclənir bundan bağlı. Amma bu şeydən çox böyük ziyan yaşayanlar olacaq əslində. Məsələn, turistik obyektlər, otellər, çox ziyan yaşayacaq aeroportlar, avialaynlar, insanların maaşına böyük təsir edəcək. Yəni, məsələn üçün, mən açığı deyim, çox narahatam, çünki bizim şirkətində 2 karantinə getmək imkanı var. Okey, 2 ay, 2 həftə deyək ki, 1 ay karantinə oldu. Sonra, yəni, bu belə davam etsə, adam mənə maaş verməkdə imtina eləyə bilər. Yəni, bu qədər adamı karantində saxlaya bilmir ki. Bilirsiniz, hər şey bir-birinin əslində bağlıdır. Yəni, ümid edirəm 2 həftəyə, məsələn, yəni, həqiqətən də gündəmdən düşər və daha
vaksini tapılandan sonra yaxşılaşır. Vaksina, yani Rus arvatlarının tapdığı vaksinadan yox. Ben o video baxmışsınızsa yox, məsləhət görürəm, baxın. Rus babulyaları vaksina her kağızdan belə-belə sağlar sollar sizə deyir, mənə virus eşdirilməyəcək. İndi mən də bütün dinlərin tanrıları ilə kontaktayam. Mən çalışıram ki, hamısının dualarından, xeyirlərindən istifadə edəyəm ki, bəlkə bir görüm hansısa bir yaradlı işə. O mumya kinosuna kim baxıb, o mumya kinosunda gözəl bir hissə var. Mumya gəlir, o qorxaq bir dənə əskəri tutur, onun da boynunda belə asılmış seplər olur da. Hər dinin elə bir ki, öz naqı olur. Həmən adam da götür, onu bir-bir belə tutur, başlayır ərəbcə oxumağa, görür ki, mumya yemək istəyir onu. Sonra xristiyanca başlayır deməyə. Yahudicə deyəndə mumya götürür, onu deyir ki, sən yahudisən. İndi mən də bax elə hamısı bütün duaları öyrənirəm, hər dildə, hər dini duaları öyrənirəm ki, bütün dinlərdə duaları deyim ki, bəlkə koronavirus nədə o mənfə eləməz. Amma ölməkdən zaten qorxmam, yəni, narahat deyiləm. Tək udum, yəni udasam, bəli, Xəzər, inşallah udarsan, niyə udmursan ki, qardaş, ümid edirəm ki, udasam. Xəstəlik lap geniş yayılsa belə, tualet kağızına niyə tələbat artsın ki, mən də bilmirəm, yəni cidden bu məsələ mənim özümə çox qaranlıqdır. Mən bir gün tualet kağızına kütləvi şəkildə hücum edən adamlara sual vermək istəyərəm ki, yəni niyə? Sadəcə izah elə niyə? Korona pivəsi olduğunu düşünürəm. Bəli, məncə də, məsələn üçün, adıca bir ad oxşarlığına görə korona pivəsi zarafat deyil. 170 milyon dolar neçə, bir ay, iki ayın içində ziyana uğrayır. Bu sizcə zarafat gəlməsin. 170 milyon dolar da məsələn ağzına yerləşmir. Yəni, görünə qədər. Təsəvvür edirsiniz, 170 milyon nə deməkdir? 170 milyon, yəni. Allah hər kəsə can sağlığı olsun. Amin. Azərbaycanına daha çox ziyanı olacaq. Düşünmürəm ki, təkcə Azərbaycan, ümumiyyətlə. Mən, yəni Azərbaycanda daha çox turistik ərazilərə ziyan olacaq. Məsələn, Türkiyə turistik, əgər davam etsə, yayı da davam etsə, Türkiyənin turistik bölgələri çox böyük ziyan çəkəcək. Çox böyük. Yəni, həqiqətən çox böyük fəlakət gözləyir Türkiyənin turistik bölgələrini. Əgər ziyan çəksə, əgər davam etsə, yayı da Taylanddır, Maldiv adalarıdır, turistik zonalar böyük, Avropa, İtaliyadır, çox böyük ziyan çəkdir və çəkəcək. İspaniyadır, çox böyük ziyan çəkəcək. Fransanın cənubudur. Yəni, insanların turistik olaraq gəzməyə, kurorta getdiyi yerlər hamısı məhv olacaq. Yəni, getməyəcəklər ki, gedər ki, o yerlərə. Elə, mən sadəcə bir dənə şey deyim, Amerikanlılar məsələn, ən çox gəldiyi mövsümü ərazi Floridadır və Orlandadır, bu şərq sahili insanların gəldi. Çünki hal-hazırda irəlidə aprel ayının 5-dən mi yoxsa 6-sından mı spring break başlayır, yəni yay tətili, yaz tətili, özür istəyirəm. Və bu yaz tətili müddətində kütlə, 10 gün neçə gün tətil var və bu tətildə çox kütləvi bir axın olur da. İnsanlar isti yerlərə, uşaqların götürüb əyləncəli parklara, isti yerlərə, gəzməklərə gedirlər. Bu bir adətdir. Təsəvvür edin ki, uşaqların kim gətirəcək belə yerlərə, yəni əgər xəstəlik davam etsə, yəni böyük ziyan varacaq və turistik gəlməsə, turist gəlməsə restoranlara pul xərcləyə olmayacaq, benzin kolonkada pul xərcləyə olmayacaq, yolda pul xərcləyə olmayacaq və bunlar hamısı puldur, bunlar hamısı yəni, bir-birinə asılı olan bir zəncir var. İndi mən iqtisadiyyatçı deyiləm, təbii ki. Azərbaycan məşhur iqtisadiyyatçıları var, iqtisadi ekspertləri var. Mən iqtisadi ekspert deyiləm, sadəcə olaraq mən öz müşahidələrimi, düşündüklərimi sizinlə paylaşıram. Ayət-ül kürsünü gündə 3 fələq və nə? Və nə? Yazmışsan, Nas surəsi. 5 dəfə oxusan səni virustan qoruya dəqiqdir. Öz yazmışsan, dəqiqdir. Aldız, Xəzər. İnşallah inanmam, yəni. İnanıram ki, əsas amal başlayanda sağ əlindən başlamaq lazımdır, oxumağa bu çox vacibdir. Yəni, sol əlindən başlasan, yəni, xeyri olmur, yəni, biləsən. Sağ əlindən başlamaq vacibdir, oxuyanda duanı. İsti vaxtda deyilir virusdan. Qardaş, deyirəm, burada istəmişirəm, rəhmətli nəfəsi.
28 derece isti var ya, ama 28 derece isti, bütün şirketler karantina girip şehirde hiç gibi yoktu. Tras bomboştu. Zaman gelmiyor. Turistik obyektlere gelmiyor. Restoranlar ağlıyorlar. Biletlerin kıymeti düşüyor. Tiyara biletleri. Bu istikamete hiç kim gelmiyor tiyara ile artık. Ben inanmıyorum. Yani bir mülahizadır. Biz neyse, bu böyle bir sübut yoktu ki. Eğer isti virüsü öldürseydi, yani olabilsin ki isti de virüsün artma imkanları məhdudlaşır. İsti de virüsün yayılma, mutasiya imkanları məhdudlaşır. Ben ona inanarım, ama mesela 28 derece sonra deyirsiniz ki Tampa'da ne koronavirüs falan söyledi getdi. Siz bir tane açın xeritana, baxın ki Afrika ülkelerinde hiç ömrü boyu 20 dereceden aşağı temperatür düşmür. Baxın görün ne kadar virüs adam tapılır ve onlar necə tapılır. Onlarda necə bu virüs inkişaf edib. Yani mənim mülahizədir sadəcə. Mən yani buna inanmıyorum. Yani mənim şəxsi fikrim yani inandırıcıdır. Yani bu sadəcə insanları ümidləndirməkdir ki, yay gələcək, hava 25 derece olan ki, bütün viruslar öləcək, kef eləyəcək. Məqsə düşünürəm ki, virusların ən pis vaxtı elə yaydır. Yani mutasiya uğrama vaxtı. Çünki yaydır, çoxlu su içməyə məcburuq, tərriyirik, yani buxarlanma gedir. Yani mənə qədər ki, virusların daha çox. Düzdür, həkim də deyiləm, ekspezat da deyiləm, ama sabah bir tane həkimi də gördüm, onu çıxdı, dedi ki, şok, Elman yalan məlumat verdi. Mən öz bildiklərimi deyirəm, təsəvvürümdəkiləri yani. Qorxuram, həkimlərdən çox qorxuram özləri. Fərqi yoxdur, Azərbaycan, Amerikalılardan qorxuram. Yaltaq, ekspertlər olmasa xalq bilər nə baş verir. Mən bilməm, valla ekspertlər yaltaqdır, yoxsa nədir, qardaşı cəmat pulunu qazandır, ailəsini dolandırır. O vaxtı bir şey vardı, əskərdə deyirlər ki, narahat olma, vayenli bileti yazmırlar. Nə istəyən eləyə bilərsən, vayenli bileti yazılmır ki, onsa bu nə olur məsəl üçün? Sən kötü yol şikayet olmuşsan, yoxsa nariyyatda durmuşsan akşama qədər, yeməkxana nariyyatda çıxmışsan səhərin akşama qədər. Yəni, bu yazılmırdı, bu yazılmır axı orada, adı nədir o? Hərbi biletdə. Tək işte o, hərbi biletdə yazılmırsa problemi yoxdur. İndi yataqlıq da heç yerdə yazılmır, rəyəm sıxmayan, ona görə də problemi yoxdur əzizim, narahat olma yəni. Olar. Onda viza almaq rahat olar. Necəm, onda viza almaq rahat olar. Hə, viza al Amerikaya. Yox, əksinə, indi bu dəqiqə virusdan bağlı viza imtina səbəbləri də, həkim yoxlama səbəbləri də arta bilər. Yəni, açığı deyirəm. Əgər Amerika dövləti Azərbaycanla hava sərhəddən bağlasa, nə viza? Kimə viza verirlər, heç kimə viza verməzlər. Yəni, bu əslində bura gəlmək istəyən, hansısa bir konfransa, hansısa bir tədbirə, oxumağa gəlmək istəyən tələbələrə çox böyük bir zərbə olacaq, əgər belə bir şey olsa. Yəni, ümid eləm olmaz, tezliklə bunun həlli yolları tapırlar, öz yoluna çıxar, amma bir şey bilmək olmaz. Amerika zaten bir çox ölkələrə səyahətləri dayandırmağa başlayır, yəni vətəndaşlarına geliş-gəlişi gəlməməyə, gedib-gəlməməyə məsləhət görür, amma bu təbii ki, hansısa bir daxili nizamnamə ilə də mən düşünürəm ki, konsullara bildirilir ki, yəni çalışın ki, iki qat ayıq olun, iki qat məsuliyyətli olun. Yəni artıq 10 nəfərə, 10 nəfərdən deyək ki, 8-inə viza verib, 2-sinə imtina verirdilər, sizə 5-inə viza verib, 5-inə imtina verəcəklər. Belə bir şey ola bilər. Və ya sağlıqla bağlı əlavə sənədlər, əlavə sübutlar istəyə bilərlər. Yəni tam haqlar da çatır. Adam sənin arxanında, sağlıq deyəndə nəsə hansı şirkətlə işləyəcəklər, Azərbaycanda hansı xəstəxana inanmaq olar, ümumiyyətlə inanacaqlar mı gətirdiyi sənədlərə, bu şeylər var. Ola bilsin, xərcləri artıra bilər. Məsələn, deyə bilər ki, biz tutaq ki, hansısa bir klinika ilə işləyirik, o klinika yaxınlaşır. Klinika, o klinika, ancaq o klinikada almalısınız. O klinikada, məsələn, ola bilsin, arayışın qiyməti ola bilər 50 dollar, 40 dollar. Mən ciddi deyirəm, 50 manat, 40 manat, 30 manat. Yəni, siz onu viza üçün məcbursuz ödəyəsiniz. Çünki o sənəd olmasa, səfirlik o sizə üçün ümumiyyətlə vizaya bıraxmayacaq. Green card utsam, ümid eləm, udarsam, virusa görə gələ bilməsəm, adamın ürəyi partlayar. Valla, virusa görə gələnməsən, elə heyvanın ürəyi partlayar, bir sıxma. Amma düşünürəm ki, inşallah elə şey olmaz. Yəni, sən qarğış eləmə o vaxta qədər. Birinci, udandan sonra hələ prosesi gedir. Yəni, proses ən tezi başlayır sentyabrdan.
Mən də ümid eləmirəm ki, o kadar müddəti burada virus qalar. Yani, İnanılam ki, tezliklə virus məsələsini kökündən həll eləyərik. Yəni, insanlar, alimlərimiz işləyir bu dəqiqə. Oxuyurlar, axtarırlar müqəddəs kitablarda birinci görək. Bəlkə tapdılar, orada bəlkə yazılıb. Necə həll eləmək lazımdır olmasa, yəni alimlərimiz bu. Ateist alimlər görək tapsa, yaxşı olar. Amma mən inanmıram, yenə inanıram ki, müqəddəs kitablarda mütləq şəkildə var bu. Bunun çarəsi var. Gəldi, çıxdı Məşədi bəy. Salam əleyküm, Kamran, necəsən? Hər kəs salamlayıram bu arada izləyənləri, vaxtını, mən ayranı. Azərbaycanla Amerikadakı vaxt arasındakı əvvəlki rejim dəyişib biraz. İndi biraz başqa rejimə keçmişik. Əvvəl 9 saat fərqimiz var idi, indi 8 saat fərqimiz var və 1 saat isə daha yaxınlaşmışıq. Və o gün olsun ki, siz gəlib yaxınlaşasınız daha çox. Yəni, çox gələsə Amerikada yaşayasınız. Ona görə canlı yayımın vaxtı əslində mən eyni vaxtda çıxıram, amma sizdə müxtəlif saatda olur. Yəni, ucu artıq məni qınamayın. Belə. Özünüz necəsiniz? Bakıda yaman dollar qıtlığı başlayıb. Əslində, məntiqi bir şeydir. Yəni, əslində, ikinci ən böyük, koronadan daha böyük problem bu dəqiqə neft qiymətidir. Və bu, bax, Azərbaycan üçün və əsasən də neftdən asılı olan ölkələr üçün çox böyük bir həyəcan təbirlidir. Özdə belə bir anda. Ciddi deyirəm, mənə gəlir ki, çox profesional şəkildə kimlərsə manipulasiya ilə məşğuldur. Çox profesional şəkildə. Mənim başım üçün deyil təbii ki, bunun tam kökünü demək, amma mənim şəxsi analizmə görə hansısa qruplar mütəşəkkil şəkildə neftin qiymətini aşağı salmaqda məqsəd güdürlər. Yəni, bir növ panikaya, ikinci panikanı qatırlar. Nəsə məqsəd var burada. Və ola bilsin ki, bunun əslində kökündə tamam başqa bir ambisiya durur. Yəni, bunu da zamanla biləcək, siyasi gediş göstərəcək. Amma mənim düşüncəmə görə neftin qiymətinin 30 dollardan, 35 dollardan aşağı civarda həftələrlə qalması Azərbaycan üçün faciəyə gətirib çıxaracaq. Yəni, mənim şəxsi fikrimə görə ilkin halda dollar böyük ehtimalla mart ayının axırına kimi ən uzağı bayramdan sonra 2 manata bərabər olacaq. Mənim şəxsi, əgər bu cür davam eləsə qiymət, yəni artmasa, yəni 20 gün, 2 həftə azı bu cür qiymət davam eləsə, yəni birbaşa özdə təsir olacaq və nəticədə ilkin belə başlayacaq, 2 manatdan başlayacaq. Əgər yenə daha çox davam eləsə, yəni artıq fiyasko gözləyir. Milli Bank. Mən bayaqlarım çıxışa qulaq astı, bu B planına çox gülməyə bir şeydir, B planı. Maraqlıdır ki, Milli Bank A planı nədir bilmirəm, amma bu B planı hazırdır. Valla, Elmar Müslümov Azərbaycanda dollar devalivasiya olmamışdan qabaq, daha doğrusu manat devalivasiya olmamışdan qabaq. Da, planlardan danışırdı, çox güclü manatdan danışırdı, amma nəticədə hamı bilir nə oldu. Mən Azərbaycan da əsasən də dövlət orqanlarında işləyən məmurların verdiyi vədlərin ciddi alınmasını yəni, məsləhət görmürəm. Yəni, o ciddiyə almaq lazım deyil onları. Tam səmimi deyirəm. Yəni, mən düşünmürəm ki, elə bir şeylər ciddi alınmalıdır elə bir şəxslər. Onlar şəxsi auditoriya hesablanmış vədlərdir. Şəxsi auditoriya, ancaq və ancaq. Şəxsi auditoriya hesablanıb. İndi bu şəxsi auditoriya hazırlanmış vədlərdir yəni. Ki insanlar sakitləşsin, panik diyansın, getməsinlər. Banka pul almasınlar, çalışırlar vaxt tutsunlar, zaman qazansınlar, uzatsınlar. Başa düşürəm, yəni adamlar dövlət idarə edir, yəni asan deyil 10 milyon insanın istəyinin qabağını almaq çox çətin bir məsələdir, yəni heç də asan məsələ deyil, biləsiniz. 25 dollardan götürüblər, aşağı düşsə Azərbaycan çökəcək. Yəni, çökəcəyini inanmıram, amma dəyişikliklər gözlənilir, yəni. Defdən bizə heç nə çatmır. Bilmirəm orasını, qardaş. Valla, biz deyəndə kim nəzər tutursan, bilmirəm, amma mənim üçün biz anlayışı biraz fərqlidir.
Yəqin ki, sənin üçün də biraz fərqlidir. Hələ bu şərt anlaşdı bu biz. 25 dollardan oxudum. Belə. Əziz dostlar, mən gəlib satdım iş yerimi. Sizlə bir yol boyu da biraz alışım. Ondan da itirək canlımızı. Dostlar, özünüzə müqayyət olun, özünüzü qoruyun, nə olmanın asıl olmayaraq bu virus saat imkan vermir sizdən bulaşsın, qalan şeylər də düzələcək, söz veririk, hələlik, sağ olun.